Salam dostlar, yanğın kateqoriyaları hansılardır? Ümumiyyətlə, biz yanğın kateqoriyalarını nəyə görə bilməliyik? Bunun vacibliyi, bunun əhəmiyyəti nədir? Yanğınların söndürülməsi zamanı bir çox zaman düzgün nəzarət tədbirlərinin görülməməsi, düzgün fövqəladə hala cavab verilməməsi zamanı daha da katastrofik hadisələrə gətirib çıxarda bilər. Məsəl üçün, yanğın üzərinə düzgün maddə və ya maye tökülmədikdə, onun yanğının daha da genişlənməsinə gətirib çıxarda bilər. Ümumiyyətlə, yanğının söndürülməsi dedikdə, hansısa əmlakın və ya insan həyatının qorunması üçün həmin yanğının söndürülmə fəaliyyətində deyilir. Bəs yaxşı, yanğın kateqoriyaları hansılardır? Yanğın kateqoriyalarında əsas diqqət edilir ki, əvvəlki videolarımızda danışdığımız kimi, yanğın üç bucağında olan, üç tərəfdə olan komponentləri təcrid etməkdir. Yəni ki, boğma üsuluydu, yanacağı kənarlaşdırma üsuluydu və istiliyi soyutma üsuluydu. Ona görə də yanğın kateqoriyalarından istifadə olunur. Yanğın kateqoriyaları dedikdə bir çox qruplara bölünür. O qruplardan biri A kateqoriyası və ya A qrupu adlanır ki, bərk məhsulların və ya maddələrin söndürülməsi üçün istifadə olunan kateqoriyadır. B qrupu dedikdə isə sənayedə istifadə olunan yanacaq növləridir və ya mayələrdir. Ki istifadə olunur B qruplarında. C qrupları dedikdə sənayedə və ya məişətdə istifadə olan qazların, yanan qazların söndürülməsi üçün istifadə olunan kateqoriyalar adlanır. D qrupları dedikdə isə əsasən metalların söndürülməsində istifadə olunan kateqoriyalar sayılır. Və Y qrupları və ya kateqoriyası deyilən bir anlayış var ki, elektrik zamanı və ya elektrikdən cərəyan etmiş yanğınları söndürmək üçün istifadə olunur. Bunlar bizdə sayılır yanğın kateqoriyaları ki, yanğının söndürülməsində böyük bir əhəmiyyət daşıyır. Digər mövzular haqqında videolar əldə eləmək istəyirsinizsə, məlumat almaq istəyirsinizsə, kanalımızı izləməyə davam edin. Salamat qalın.